Səhiyyə Nazirliyi rezidenturiyə qəbul üzrə plan yerlərindən azad olunmasına dair narazılıqlara münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən xabərə görə nazir müavini və digər əməkdaşlar məsələ ilə bağlı müraciət edənlərlə görüşdə onlara məlumat veriblər ki, Nazirlər Kabinetinin qərarı ilə vətəndaşların rezidenturiyə qəbul planı hər bir ixtisas üzrə həkim mütəxəssislərə ehtiyac nəzərə alınmaqla Səhiyyə Nazirliyinin təklifləri əsasında Nazirlər Kabineti tərəfindən müəyyən edilir. Hər il dövlət sifarişi üzrə plan yerlər müəyyən edilərkən ölkədə həkim mütəxəssisləri olan tələbat nəzərə alınır. Tələbat əsasən bölgələrdə ailə həkimlərinə, təcili və təxirə salınmaz tibbi yardım üzrə həkimlərə, eləcə də hazırlığı rezidenturada aparılan müəyyən ixtisaslar üzrə həkim mütəxəssisləri mövcuddur. Tələbatın mövcudluğu ilə əlaqədar bəzi ali tibb təhsilə əsasında müəyyən vakant vəzifələrin tutulması da mümkündür. Eyni zamanda bölgələrdə kadr çatışmazlığı nəzərə alınaraq 2018-2019-cu tədris ili üçün rezidenturaya qəbul üzrə plan yerlərinin müəyyən hissəsində məqsədli qəbul aparılacaq. Məqsədli qəbul üzrə plan yerləri müvafiq ixtisas üzrə həkim çatışmazlığı olan konsorsiyaya müəssisələrində işləyən həkim mütəxəssislərin hazırlanması üçün nəzərdə tutulur. Rezidenturaya qəbul olmayan həkimlər baza ali tibt təhsilindən müvafiq olaraq Səhiyyə Nazirliyinin təbii altında olan tibb müəssisələrində müəyyən vakant həkim vəzifələrində işləyə bilərlər. Bunun üçün onlar Səhiyyə Nazirliyi tərəfindən mütəmadi olaraq keçirilən həkimlərin mərkəzləşdirilmiş işə qəbulu üzrə müsabiqələrdə iştirak etmək üçün müraciət edə bilərlər. Xatırladaq ki, Tibb Universitetinin tələbələri rezidenturaya qəbul planının azaldılmasına etiraz etmişdilər.